Gəlin heyvanları birlikdə sayaq. Zebr, zebra, zebr, zebra. Hippo, begemot, hippo, begemot. Elefant, fil, elefant, fil. Monkey, meymun, monkey, meymun. Lion, şir, lion, şir. Giraf, zürafə, giraf, zürafə, giraf, zürafə. Uşaqlar, şəkildə həm də biz palma ağacı görürük. Palma, palm, ağac, tree. E, palm, tree, palma ağacı. E, palm, tree, palma ağacı. Gəl indi növbəti heyvanları öyrənək. Duck, ördək. Duck, ördək. Giraf, zürafə. Giraf, zürafə. Frog, qurbağa. Frog, qurbağa. Frog, qurbağa. Cat, pişik. Cat, pişik. Cat, pişik. Uşaqlar, şəkildə həm də açığı mən pişiyə bənzədirəm. Pələngə bənzədən şagirdlərimiz də olub hazırlıqdan sonra yazdılar mənə. Əgər pələng kimi düşünürsünüzsə, pələng tayqa deməkdir. Tayqa, pələng, pələng, tayqa, tayqa, pələng. Mouse, siçan, mouse, siçan, mouse, siçan.